Vaxtınız xeyir. ITV Xəbərin 18 buraxılışını təqdim edirik. Studiyada Aydan Şəliyevadır. Əvvəlcə anonslara nəzər salaq. Ermənistan silahlı qüvvələrinə məxsus kvadrokopter məhv edildi. Müdafiə Nazirliyi məlumat yaydı. Növbəti təxribat. Qarabağda Rusiya sülhməramlılarının müşayiəti ilə ermənilərin döyüş mövqelərinə yenidən təminat vasitələri daşındı. Çağırılmamış qonaq Laçına boylandı. Anjey Kasperşiki Azərbaycanın Ermənistanla şərti sərhədinə gətirən nədir? Prigojinin ölümündən sonra Wagner'in aqibəti necə olacaq? Təfərrüatlar ITV Xəbərdə. İndi isə ətraflı. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Kəlbəcər rayonuna səfər ediblər. Dövlət başçısı və birinci xanım Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Soyuq Bulaq Kiçik Su Elektrik Stansiyasının açılışında iştirak ediblər. İsti su mineral su doldurma zavodunun tikintisi ilə tanış olublar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevaya İsti su müalicə istirahət kompleksində görülən işlər barədə məlumat verilib. Dövlət başçısı Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Çıraq 1 və Çıraq 2 Kiçik Su Elektrik Stansiyaları açılışında iştirak edib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zar kəndində kəndinin təməl qoyma mərasimində iştirak ediblər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Laçın rayonuna da səfər ediblər. Prezident İlham Əliyev Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Mişni və Alxaslı kiçik su elektrik stansiyalarının açılışlarında iştirak edib. Dövlət başçısı və birinci xanım Laçın Beynəlxalq Hava Limanında tikinti işlərinin gedişi ilə tanış olublar. Prezident İlham Əliyev Kəlbəcər-Laçın avtomobil yolunun 38-ci kilometrliyindən 76-cı kilometrliyinə dək olan hissəsində həyata keçirilən işlərlə tanış olub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Laçın şəhərinə yaxın ərazidə inşa ediləcək mehmanxana kompleksinin təməl qoyma mərasimində, Laçın rayonunun sənaye zonasında mebel fabrikinin açılışında iştirak edib, prefabrik modul evlərin istehsalı müəssisəsinin və xırda buynuzlu heyvanların saxlanılması məntəqəsinin fəaliyyəti ilə tanış olub, Hoças Film Yaradıcılıq Studiyasının çəkiliş pavilyonunun, Laçın rayon 2 nömrəli tam orta məktəbin əsaslı təmirdən sonra və həkəri balıq təsərrüfatının açılışlarında iştirak ediblər. Bugün saat 13:35 radələrində Ermənistan silahlı qüvvələrinə məxsus kvadrokopter Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri üzərində uçuşlar həyata keçirməyə cəhd göstərib. Bölmələrimizin sayıqlığı nəticəsində kvadrokopter aşkar edilərək atıcı silahlardan açılan atəşlə məhv edilib. Məlumatı Müdafiə Nazirliyi yayıb. Qarabağda Rusiya sülhməramlı kontingentinin müşayiəti ilə ermənilərin döyüş mövqelərinə təminat vasitələrinin daşınması davam edir. Bu dəfə onlar Xankəndi Kərkicahan Xəlfəli yolundan istifadə edərək hərəkət ediblər. Kadrlardan da aydın görünür ki, üzərində Rusiya bayrağı olan zirehli texnika yanacaq daşıyan və hərbi yük avtomobillərini müşayiət edir. Qeyd edək ki, bundan əvvəl də Rusiya sülhməramlılarının ermənilərin döyüş mövqelərinə təminat vasitələrinin daşınmasını müşayiət etməsini əks etdirən çoxsaylı görüntü yayılıb. Fəaliyyətdə olan, ancaq fəaliyyətsiz olan nümayəndə. Söhbət ATƏT nümayəndəsi Anjey Kasperşikdən gedir. Münaqişənin həlli üçün heç bir iş görməyən bu şəxs iki ölkənin şərti sərhəddində görünüb. ATƏT-in hər il dəyişən fəaliyyətdə olan sədrlərinin dəyişməz nümayəndəsi yenidən bölgədə görünüb. Söhbət Anjey Kasperşikdən gedir. 31 ildə Ermənistan-Azərbaycan münaqişəsinin həlli üçün bir addım belə atılmasına nail ola bilməyən və ya istəməyən hər il fəaliyyətdə olan sədrlərin 10 illiklər boyu fəaliyyətsiz qalan şəxsi nümayəndəsi bu dəfə də Azərbaycana Ermənistan tərəfdən baxıb. Ermənistanın Xarici İşlər Naziri ilə görüşdən sonra iki ölkənin şərti sərhədinə gələn şəxsi nümayəndənin Laçın yolunu da kənardan müşahidə etdiyi bildirilir. Laçın yolunda isə həmin vaxt Erməni mətbuatı Azərbaycan tərəfinin bu dırnaqarası çağırılmamış qonağı qəbul etmək fikrində olmadığı barədə məlumat yayıb. Görünən odur ki, Azərbaycan Kasperşik kimi dırnaqarası qəhrəmanların xidmətlərinə ehtiyac duymur. 30 il ərzində ATƏT-in Minsk qrupunun həmsədrlərinin edə bilmədiyini Azərbaycan öz gücü ilə etdi. Şərti sərhədə baxmaq və nəzarət etmək üçün isə sərhədçilərimiz var.
Birinci Qarabağ müharibəsi zamanı Daşaltıda itkin düşmüş, 31 il sonra qalıqları tapılan Qurbanov Nofəl Nəriman oğlunun cənazəsi Sabunçu rayonunda dəfn olunub. Əvvəlcə şəhidlə evində vida mərasimi keçirilib. Daha sonra şəhidin cənazəsi Sabunçu rayon şəhidlər xiyabanında torpağa tapşırılıb. Xatırladaq ki, Nofəl Qurbanov 1971-ci ildə Bakıda doğulub. O, qızğın döyüşlər zamanı ön cəbhədə vuruşub və 1992-ci ildə Daşaltı əməliyyatında itkin düşüb. Qeyd edək ki, bir müddət öncə kütləvi mezarlıklarda tapılan qalıqlar üzərində aparılan tədqiqatlar nəticəsində şəxsiyyəti müəyyən edilən itkin düşənlərin siyahısı açıqlanıb. Siyahıya əsasən 15 nəfər itkin düşmüş şəxsin aqibətinə aydınlıq gətirilib. Tək biz şəhid verməmişik. Çox Azərbaycan millətinin şəhidi var. Çox analarımızın, qardaşlarımızın gözyaşları var. Yerdə qalan qazilərə də ki, mən şəhidin qardaş adından onlara uzun ömür, can sağlı və dualarımı üstündən əski yerəməyəcəm ki, bugünkü gündə qardaşımı tapdılar. Tapdılar. Gətirdilər. Gəlib ziyarət eləmək yerim olacaq. Ermənistanın 3 gün əvvəl xüsusi hayqı ilə açıldığını bildirdiyi Qafan havalimanı bugün təyyarə qəbul edə bilməyib. Bu dəfə azərbaycanlılardan yox, yağışdan qorxublar. Cəmi 17 nəfərli olan təyyarə Ermənistan başnazirinin və digər vəzifəli şəxslərin sınaq sərnişini kimi uçuşundan sonra yalnız 2 dəfə müntəzəm İrəvan-Qafan reysini reallaşdıra bilib. Bu dəfə isə təyyarənin yağışa görə uçmadığı bildirilsə də əslində görünən odur ki, bu marşrutla sadəcə uçan yoxdur. Wagner silahlı qruplaşmasının rəhbərinin təyyarə qəzası xəbərlərindən sonra indi də çoxlarının ağlında sual yaradacaq digər bir məsələ var. Wagner'in aqibəti necə olacaq? Təfərrüatlar sürətdə. Yevgeni Prigojinin təyyarə qəzasında ölümünü təsdiqləmək üçün ekspertiza rəyi lazımdır. Nəticələri gözləməliyik. Kremlin mətbuat katibi Dmitri Peskov keçirdiyi brifingdə belə deyib. Prigojinin müəmmalı ölümündən sonra Wagner özəl hərbi şirkətinin müqəddəratı da sual altındadır. Şirkət fəaliyyətini davam etdirəcəyi təqdirdə rəhbəri kim olacaq? Prigojin və Utkin olmadan Wagner'i idarə etməyə, döyüşçüləri birləşdirməyə, onların Rusiya Müdafiə Nazirliyinə sadiqliyini təmin etməyə kimin qadir olduğunu indi ehtimal etmək həqiqətən çətindir. Fikrimcə, Putin bu vəzifəyə daha əvvəl də təklif etdiyi namizədi. Andrey Troşevi təyin edə bilər. Wagner'in rəhbərliyinin kənarlaşdırılacağı təqdirdə ehtiyat planının olduğu da istisna edilmir. Ekspertlər silahlı qiyam cəhdindən sonra şirkət daxilində yaranmış qeyri-sabit vəziyyətə diqqət çəkirlər. Onlar onsuz da kritik vəziyyətdə idi. İyundakı silahlı qiyamdan sonra Wagnerçiləri Rusiya ordusuna daxil etməyə cəhd göstərildi. Bəzi muzlular buna qarşı idi. Bundan əlavə onların bir qismini Belarusa yerləşdirməyə çalışdılar. Odur ki, onların gələcəyi başçılarının ölümündən əvvəl də suallar doğururdu. Buna görə də Rusiya onlarla bağlı tez bir zamanda müəyyən tədbirlər görməli olacaq. İyundakı silahlı qiyam cəhdindən sonra Wagner döyüşçülərinin bir qismi Belarusda yerləşdirildi. Hazırda ölkədə təxminən 4-5 min Wagnerçi var. İndi onların taliyi də sual altındadır. Ekspertlər Wagner'ın bəzi komandirlərinin Latviya, Litva və Polşa ərazilərindən qərbə keçə biləcəklərindən ehtiyat edirlər. Wagner həm də Rusiyanın Afrika kampaniyasının aparıcı elementlərindən biridir. Hazırda yaşanan böhrana görə təşkilatın qitədəki fəaliyyətini bundan sonra necə quracağı da məlum deyil. Qazax rayonunun Darsalahlı kəndi yaxınlığındakı Avey dağının ətəyində yerləşən Damcılı mağarası. 20-ci əsrin ikinci yarısından burada tədqiqatlar aparılır. Damcılı mağarasının yerləşdiyi dağ müxtəlif tarixi dövrlərə təsadüf edən maddi mədəniyyət, arxeologiya və memarlıq abidələri ilə zəngindir. Buna görə də sözü gedən mağarada tədqiqatların aparılması illərdir fasilələrlə də olsa davam edir. Qazax Damcılı mağarasında 2016-cı ildən başlayaraq
Azərbaycan Milli Elmlər Akademiyasının arxeologları Tokyo Universitetinin arxeologları ilə birlikdə tədqiqat işlərinə başlayıb. Bu müddət ərzində ərazidən 5000-dən çox eksponat aşkar olunub. Beynəlxalq ekspedisiyanın apardığı arxeoloji qazıntı işləri ardıcıl həyata keçirilib. Qoruq ərazisində müxtəlif dövrlərə aid alətlər, heyvan sümükləri, bitki toxumları, dövrü tam bəlli olmayan bir neçə qəbir aşkarlanıb. We've been here to study the Neolithic and Mesolithic. Məqsədimiz mezolit-neolit dövrlərinin keçidini öyrənmək idi. Həmçinin neolit dövründə kənd təsərrüfatının yaranma prosesini tədqiq etmək istəyirdik. Araşdırmalar da göstərir ki, 6000 il əvvəl burada neolit mədəniyyəti mövcud olub. Tədqiqatlar zamanı maraqlı məlumatlar əldə edə bildik. Bütün bunları İngiltərədə çap ediləcək monoqrafiyaya daxil etməyi nəzərdə tutmuşuq. İlk dəfə olaraq burada təbəqələrin ardıcıllığını biz görə bildik. Mezolit, neolit, eneolit, tunç dövrü və orta əsrlər dövrü. İnsanların bugün olduğu kimi buradan uzun müddət artıq 6500 il əvvəldən başlayaraq davamlı istifadə etdiyini göstərir. Bununla bərabər alt təbəqələrdə orta paleolit dövrünə xas alətləri biz aşkar edirik ki, bu da onu göstərir ki, neandertal tipli insanlar da bu mağaradan təxminən 50000 il əvvəl istifadə etmişdilər. Mağarada aparılan tədqiqat işlərinə maraq göstərənlər arasında gənc arxeoloqlar, tələbələr və tarix mədəniyyət sahəsində çalışan insanlar da var. Bu ekspedisiyada ilk dəfə iştirak edirəm və son dərəcə bəyəndim. Buradakı yeni tədqiqatlar mənə yeni bir məlumatlar əldə etməyə belə deyə şərait yaratdı. Qazax rayonunun keçmiş tarixinə yenidən bir işıq tutuldu və bu ondan ibarət oldu ki, yəni Azərbaycanın lap qədim zamanlardan köklü bir əraziyə, köklü bir tarixə sahib olması bir daha təsdiq edildi. Ərazidə tədqiqat işləri yekunlaşmaq üzrədir. Beynəlxalq arxeoloji ekspedisiya növbəti illərdə qazıntı sahəsini bir qədər genişləndirməyi nəzərdə tutur. Bu il qazıntılar Damcılı mağara düşərgəsində yekunlaşsa da, memorandumun müddətini uzadırıq və memorandumun şərtlərinə əsasən qorğun digər abidələrində arxeoloji qazıntılar gələcək illərdə davam edəcəkdir. Buna misal olaraq Daş Salahlı mağarasını göstərmək olar. Qeyd edək ki, Azərbaycanda qədim daş dövrünə aid ilk abidə Damcılı mağarası 65 il əvvəl aşkarlanıb. 1956-1957-ci illərdə burada aparılan tədqiqatlar zamanı orta paleolit, üst paleolit, mezolit, neolit və orta əsrlərə aid materiallar tapılıb. Ruslan Əhmədov, Aysən Ələkbərova, İTV Xəbər, Qazax. Gürcüstanın Georgian Wings Hava Yolları şirkəti Bakıya müntəzəm uçuşlara başlayır. Sentyabrın 6-sından etibarən çərşənbə və cümə günləri, həftədə cümə və bazar günləri, həftədə 3 dəfə Tbilisi-Bakı-Tbilisi marşrutu üzrə hava reisləri həyata keçirəcək. Hindistanın Chandrayaan 3 avtomatik stansiyası tərəfindən bir gün əvvəl aya çatdırılan Pragyan aparatı planetin səthində tədqiqatlara başlayıb. Enişdən sonra bütün sistemlərin normada olduğu bildirilir. Müxtəlif tədqiqat avadanlığı ilə təchiz edilmiş Pragyan roveri yerin peykinin səthinin kimyəvi analizini aparacaq. Çəkisi 20 kilogram olan aparatın missiyasının 14 gün davam etməsi nəzərdə tutulub. Qeyd edək ki, Hindistan keçmiş SSRİ, Amerika Birləşmiş Ştatları və Çindən sonra tədqiqat aparatını aya indirən 4-cü ölkə olub. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.